Sabahınız xeyir, Salam, necəsiz? sabahınız xeyir olsun. Necəsiz? Müzik həftədir, video çəkmirik. Konkret işlərimiz olur. İşlərdən də əlavə biraz səhhətimizdə problem Əsas var. zaurun işi olur. Mən evdəyəm. İşlərim də çox olur, təzə işdəyəm deyə ona görə. İndi Çünki xilassansan sən. Təzə işdə biraz problemlər var, elə ki, hələ ki uyğunlaşmamışam. Ona görə biraz çətinçilikdir. İnşallah ki, düzələcək. İnşallah çəkmək fikrimiz var amma. Mən diyetadayım, konkret olaraq. Səbəbini soruşun. Yəqin ki, Mədəm artıq xəstələnib. çox adam bilir. Mədəm mənim demək olar ki, pis vəziyyətdədir. Bir həftə mədəsi ağrıdı, bir həftə. Dedim geyit, dedi yox. Birdən pis bir şey çıxar. Bu biraz qorxaqdır. Yox, qorxaq deyiləm. Özümdən də qorxmuram. Valla, özümdən sonradakılar üçün qorxuram. Əsas Bizim Vaqif üçün. üçün qorxuram. Ha, Valla. getdi yoxlandıq. Dedi qastritdir, hə? Qastrit o qədər şey var. Belə deyim də, mən laf başdan danışım. Mənim uşaqlıqda atam həmişə məni götürürdü, aparırdı dənizə. Dənizə aparanda götürürdüm, Unutmuşam. dənizin suyunu içirdim. O, bu mənim mədəmin bağırsağıma mikrob düşdü. Bəlkə uşaqlıqda getdim, bəlkə bir həftə xəstəxanada yatdım, mamamla bir yerdə. O, bu mədəm Siz danışın, bağırsağım mən duzu çox gətirim. çox zəifdir. Odur ki, indi çox, axır vaxtlarda çox fast food yeyirik, quru yeməklər yeyirik. Mədəm biz nə günə qalmışdı. Yəni ki, nə yeyirdim, Mədən çox gəlib sağ ol dururdu demədi burada. orada. Sonra göynüyürdü. Dedim ki, bu keçmir. Bu bir həftədir keçmir. Deməli, bunda nəsə var. Getdim, şey zad tutdum, zond. Şeylə. Narkoz. Narkozla. Nəsə də belə bir hadisə gəldi başıma. Sağlamlığınızı bilin, quru yeməklər yeməyin. Nə bilim, mayonez, keçup, belə tip Çox şeylərdən acı biraz yemeyin. acını safsiyem yığışdırın həyatımızdan. Yəni acıdır. Belə şeylər mədəyə çox ziyan eləyir. Ama onu da deyim ki, mən elə adam tanıyıram ki, ancaq acı yeyir, ama heç nə də olmur. Yəqin öyrəşmədən asılıdır. Çünkü mədəsi Yo, öyrəşir. mənim həkim də dedi ki, sənin mədən dayıcı qaldı zəif. Ya belə baxıram, özüm pis oluram ki, yayda pivə zat. İçəcəm ya amma. İçəcəm. Nədir bu? Krem? Nə istəyirsən? Yoğurt? Kaba. Sosiska? Nədir o? Çörək? Nədir? Hansı? Bu? Bu? Bu nədir ki? Sən bunu yemirsən axı. Sən bunu neynirsən? Məzələnirsən. Sən simitan yiyirsən. Hanı duz? Belə. Zaur. Odur ki, sağlamlığınızı həqiqətən bilin. Valla. Sağlamlıq çox yaxşı şeydir. İnsana bir dəfə verilir, onun qədrini bilmək lazımdır. Sağlamlıq deyəndə bax dişlərimizi deyirəm. Bir dəfə verilir, onun qədrini bilmək lazımdır. Sonra başlayırıq diş düzəltdirməyə. Həmçinin də bax bizim şey orqanlarımız da elədir. Göz və diş hamının problemidir hal-hazırda. Gözdə problemim yoxdur, şükür Allaha. Şükür, Bizim Allah çox. nəsildə də gözdə problemi olanı tanımıram. Görməmişəm yəni. Amma bu diş deyil, hamı da globaldır. Tez çürüyür. Ona görə vaxtında sürtsəklə, vaxtında qulluq eləsək, biraz qarova, Karola. hə? Karola. Biraz çürüyən kimi gəlib üstünə vaxtında düşsək, heç nə də olmaz dişimizə. Biz gözləyirik ki, dişimiz Düşsün üçün, yerə. düşsün yerə, sonra gedək şey eləyək, düzəltdirək. Mən diş düzəltdirmək heç sevmirəm. Nə yalan deyim. Problem olsa düzdür. Sırazı gedirəm. Çünki diş ağrısı çox pis olur. Ama ki, heç sevmirəm də. Bir də ki, nə deyəcəkdim? Boşum. Zaman yoxlananda mən də yoxlandım. Məndə də ki, baş ağrıları Mama, olur. Hara gelsem. gel bakalım. Lüblü pey. Yaşlı. Buradan keserik de. Ali böyle eləyersen ki, mən bilim. Pожалуйста, Zayka. Hemen başıma göre yoxlandım esas. Çünkü bilirsiniz ki, mənim baş ağrılarım dayanmır. Fikirləşdim ki, bəlkə nevropatoloqda səbəbini taparam. Nevropatoloq da dedi ki, problemlərin çoxdur, əsəbisən, nə bilim, çox əsəbdən başqa şeylər də yaranıb. Ona görə də indi günə 8-10 dənə dərman içirəm. Belə, görək inşallah ki, düzələr. Bunlar deməkdə məqsədimiz ki, məsələn, mənfi bir enerji götürmək deyil. Deyil. Prosta maariflənmək üçün mənim özüm də yəni qıraqda mənə kimsə desə, ağıl versə ki, bax belə eləmə, fast food yemə, acı yemə. Elə yox, bak, qoş, Mən aşağı düşür. onu yaxşı başa düşərəm.
Çünki mənim başıma gəlib, istəmirəm kimisə də başına gəlsin. Niyə görə kimsə əziyyət çəksin, getsin, həkimlərə düşsün. Həkimlərə gəlsən, valla indi hansı həkimə gəlsən, pul, o pul, bu pul, bu pul, rahat bir 500 manat çıxır. Ona görə də sağlamlığınızın qədrini bilin. Mən demək olar ki, dietadayam, acı yemirəm. Nə yemək bişirsə, hamısı kərə yağında bişir. Deyib, qızarma bişirmir. Qızarma safsiyem yemirəm. Yəni, belə də, yəni. Hələ ki, bir-iki ay belə. Hə, belə biraz davam edeyim. Yumurta falan deyib, bizə mənə belə listə verib, olar olmaz listəsi. Orada çox şey demək olar ki, olmaz. Acı olmaz, turşu olmaz, hansı ki, mədədə turşuluq yaradır, elə şeylər olmaz. Ora bax, Gül, ora bax. Kameraya bax, Gül. Mıçka baxır. Bu düz. Elə eləmə, tüpürmə. Gələk düz alaq. Tərbiyəsiz deyiləmə, Vaqif. Ayıb deyil. Ayıb deyil sənə. Hamı Vaqifə baxacaq indi. Ayıb deyil sənə. Yox. Niyə ayıb deyil? Ayıbdır. İki oğlansan sən. Neyse de, ikimiz de dermanlarla qidalanırıq. Ama zavur dermanını vaxtı-vaxtında içmir. Mən içirəm vaxtında. Mədəmin ağzı kesip deyil, qudurmuşam ki. Hə, insan elə daha sağırıyan, daha tez deyirsən ki, nəsin? Qutdun? Hə. Nə qəşəyim ki? Yoğurtu ver mənə. Mədəm acı oldu ya. Bu duz xörək duzudur deyə. Yoğurt yesən? İstəyirəm, mədəm ağrıdı. Ağrımadı, belə duzdan necə olur, bax elə oldu. Mən də deyəcəm. Mədəm. Hə, bax, bax, bax. Nəyə baxım? Kaşa. Vagif saçqanı, kalbasanı yersən, Vagif yumurtadır, yağ peynirdir, yemirdi ya. Ona görə onu belə qabağına qoymuşuq. Heç olmasa bizdən oturanda nəsə bir başı qatışsın. Yoxsa düşünməyin. Orada deməyin ki, ziyanlıdır, niyə ona kalbasa verirsiniz? Vagif heç nə yemir, valla. Nəyə də narahat şey, məcbur edir, yemir. Bizim özümüzə də belə pis gəlir ki, hə, çətin olur ki, yemir də. Nəyini? Bunu da normal yemir, baxın qabağında adamısın. Nə desə verək də yəni. İmkan daxilində. Qara ikra istəməzəm də. 1200 manat kilo olsun. Təsəvvürə heç nə yemir, bir dənə krab yiyir. Kra yiyir. Lasos yiyir. Sən getdin şeydən, kuxanada gedəm yəni. Hə, fikir verir də nə? Bütün bahalı olan şeylər, şey, məhsullar, balıq kimi şeylərdir. Nə deyirlər ona? Balıq məhsulları, balıq, dəniz məhsulları. Dəniz məhsullarıdır. Yox. Mən dəniz məhsullarını heç sevmirəm, mənlik deyil. Məzələni sən xoş deyirəm, hamısını. Heç bir. A, bu var ha, Allah and olsun. Necə dəniz məhsulunu xoşlamırsan, ne? Hara geysən bir dənə ton balıq alıb yiyirsən. Yox da, demirəm ki, da hamısını da şeyəm. Dəniz məhsulu da səxana. Krevetkanı xoşlayırsan? 2-3 dənə şeydə qalan balıqsa çevir. Da nə qaldı ki? Nə qaldı? İndi bir-bir sayacağım sənə nə qaldı. Krevetka xoşlayır. Hara gedir bir dənə ton balığı alıb yiyir. Hara gedir özdə? Şey, belə zamarojun balıqlar olur. Ondan alır, yiyir. Bir dəfə almışam burada yaşayanda. Pay atana. Bu var ha. Qırmızı balıq gördüm. İnanın ki, beynimdən keçdi ki, alım. 23 manat idi. 2 dənə, elə bir ki, filesi belə sayaq da. Hayfım gəldi 23 manat verməyə. Mənim hayfım gəlməz. Mən gəlirəm. Prosta qəşən pişirən olsa. Sənin atan yaxşı pişirir balığı. O balıqdan deyil, yox. Nə balığı idi ismi mənim? Qızlı balığı idi. Hədə qırmızı. Farel. Farel deyil. Farel marel. Farel nədir? Şov balığı sayırsan da. Ay, ata ona, buna arxana qaşıq gətirmədi, barmaqla qaçışdı. Burnu ilə. Ay, sənin bu yumurtanı da yiyim. Yumurtanı pişirdim, düzdür, soyuq suya qoydum, amma ki, yenə də bir dənə sarısı qaldı məndə, sarısın ki. Mən deyərdim, sən soya bilmirsən. Sən soya bilirsən, ay, bəli, yaman. Bəli, bax, bax. Sən soyduqlarına bax. Bax, yumurtan yazı buradan. Allah va qurban olum. Sən öz soyduğunu göstər. Ona bax. Buna, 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 buna. Nihamətdən başına oxşayır. Na buydu adı. Amamiya. Porto, morto. Dvijeniya. Dvijeniya. Ha, deyə bu da bilir. Porto, morto. Bayır, sən belə sadə şey eləmək lazımdır bunu. Baba, belə. Həvəslə. Ölə-ölə. Bir dənə TikTokda şey var, canlı var. Ancaq yumurta soy. Dördün isən, yox. Özü ki, bişmiş yumurta deyil, ha. Şey yumurtadır.
Neden o? Prosto da sıro yumurtadı. Öyle söyle ki o içindeki plonkası kalır. Təsəvvür elə elində plonka yumurta kalır. Her defa bütün günü canlı Belki soyur. siz görmüşsünüz YouTube'da videolar var. Koyup bir 10 saatte ancak suyu kesir. Bakmasın, sen bakmışsın Aslında da. o Suyu kesir. 2 dakikada 10 prosto 10 saat 2 dakika elində. değilse hani and ol Allah'a direm 10 dakika bakmışam bir tane şey yoktu da yani. Tekrar. Tekrar yoktu. Nereden bilirsin? Dedi yardım bilirsin. Direm 10 dakika Sadece bakmışam bir. biri var sadece 20 saat su akır. Krattan. Ha. Su kurtardı. Ye balam. Görsene ne kadar yumurta pişirmişim. Çok kaşen pişirmişsin ha. Ne hoşuma Kurban geldi. oldum sana. Şey Unutma. Ha. kaldırdı. Ben de öyle değildi. Niye böyle oldu sende? Umarım ya. Niye ne oldu hakikaten? Sen niye kabuğu kloka soymadın ki? Ne bileyim. Biz yedik. Neyse biz yedik. Saxana beni biraz əsəbləşdirdi. Ona göre qaldıq belə. Oy. Saxana dərmanlarını içir. İnanın biz nə qədər dərman var bizdə. Deyirəm ki Sarxanaya. Ne oldu bize? Ha Bize valla ne gözde. oldu bize? Deyirəm ama böyle koca kişiyle koca arvad olur. Ha Dermanı dermanımı götürmüşsən? Kesin evde gitmişti şehre yemeği mi? Restorana. Deyirəm dermanlarımı götürmüşsən? O yadıma düştü. Böyle ben içtim öz seher. İndi 15 dakikadan sonra birinde içeceğim. Zavar dur dermanları bu hiç yadından çıkartma. Bu vahşi onudur. Hiç olmazsa altı pazarı iç. Yok hiç olmazsa altı bazı. Böyle içsem Başka de vaxtlar ya bir tane indi durup sezem de sakın. sirop mu içirsen iç. Sirop yok. Sirop bir şeydi. Acı da. Pasta da adı gel. Yok. Ya. Acı değil. Prosta Milk mi pasta. ha? Ha? Yok. Ne? Pasta. Pasta. Öyle bir pasta. Pasta yiyorsun. Mətnə. Mödli. Mödü. böyle böyle işte. Neyse. Biz sizinle sağollaşırıq. Ama ki, tabii ki vlog devam edilir. Hoş izlemeler, like eləməyi unutmayın. Deməli belə. Mən pişirirəm nə? Mən özüm üçün belə kartoşka, kök, mən əlimə nə keçəndən götürüb belə kubik kubik doğrayacağım. Dolduracağım belə folqanın içine. Bu da belə bu formada olacaq. Yanında da göstərdiklərim. Sarxan da burada bozbaş pişirir. Atası gələcək işdən. Mən bunu özüm üçün pişirirəm. Sarxanadakı günlük yemək pişirir. O heç. Bunu açlayaq, belə doğrayaq. Belə belə işlər. Güya mən dietadayam. Amma ki dietadayam da, yəni kərə yağı tökəcəm yeməyə. Duru yağdan istifadə eləməyəcəm. Duru yağı ümumiyyətcə qorxuram ya duru yağdan. Bilmirəm niyə. Elə bilirəm ki duru yağlar mədənin düşmənidir. Bəlkə də səhv fikirləşirəm. Bəlkə də yox. Bəlkə də hə. Saxana da orada naşnika qulağı asır. Saxana gözü yaşlı. Özüm tək pişirəm. Video özümlükdür. Aha, eşidirmiş məni. Səsi çıxdı. Saxananın şey yoxdur, mikrofonu yoxdur deyə. Danışa bilmir. Danışması. Mikrofonsuz danışmır. Bunları kubik kubik eləyəcəm. Kubik rubik. Oradan siz qeyd eləyərsiniz. Necədir əl qabiliyyətim? İşlər elə bilirəm ki, çox asan işlərdir. Burada çətin nə var ya? Mən həmişə çatmayan şey olub. Şiniyatlar. Amma yemək rahatdır mənim üçün, elə bilirəm. Şiniyatda sarxını qəşəng pişirir. Həmişə tortları yaxşı pişirirdi. Çünki mən o sahəyə acam deyə, da yəni başım çıxmır deyə, sarxınlar nə pişirir, bəyənirəm. Pis də olsa. Sarxan oradan mənə göz ağardır. Amma mənə fərqi yoxdur. Mən diktatoram. Zarafat edirəm. Sarxan 25 yaşı olmağına baxmayaraq. Azaldıram da yaşını. 26 yaş. Sarxan da qocalı bu şey. 26 yaşı var. Nəsə səs gəlir Sarxan elə bil. Yox, elə bil ki. Nəsə tökülür yerə.
Hə, mən bunları hamısını videodan əvvəl yumuşdum. Bunları da bana şey eləmişəm, soymuşam üstünü. Hə, dedim ki, videoda daha da şey olmasın da, bir də uzatmayaq. Özümü göstərməyim. Bunların hamısını soymuşam. Bir dənə qalır bizdə bunu doğramaq. Bunu da ki, belə-belə doğrayacağım. Neçə kök çox xeyirli bitkidir. Bio bitki. Şeydir de gör, bu bitki yağı. Çox xeyirli tərəvəzdir. Bu tərəvəzdir Səxana bu, yoxsa meyvədir, nədir bu? Bəs yaxşı, qarpız meyvədir, tərəvəz. Hay. Qarpız meyvədir, tərəvəz. Tərəvəzi yalnız. Saxan oradan deyir ki, mən də çək, amma çəkməyəcəm. Zarafat dedim, elə söz demədi. Çəkməyəcəm. Saxan da bozbaş pişir orada. Sən get bozbaşı pişir, burada deyirlər. Bu da belə. Bunların hamısını gönlünüzü qəşəng. Qəşəng-qəşəng gələdim mən. Bu da ki, yarım bolqarski biber yalnız. Bunu belə doğrayıram. Sonra böyük olsa mədə kiçiltmə əməliyyatı eləyəcəm. Balacalaşdıracağım. Balaca dıqı. Bunu belə yiyeyim. Sən daha önce hesablaşıram. Çox böyük oldu. Çox yük oldu. Ama Sarkhan asız maraqsız diye. Sarkhan yoktu diye. Bilmirəm nə danışım. Sen oradan ne semen de de cevap verim sen. Neyse de oradan sana cevap verim. Bunu normal de bunu da ikiye bölüm. Böyle. Biraz da bunu yok da bunu şey yapmıyorum. Bunu yaparım tutulayım bura. Böyle bak. Ay, oldu bir sinek. Geçen yol diye. Oldu ela. Buradan Vilka götürürük. Haradadır? Ha. Hamıya salam. Getdi Sarxana mikrofon getirdi. Bunu başlayırıq. Gördünüz mü? Mən Bunu siz başlayırıq tarixim. ba belə belə deşməyə ki, hər ehtimala qarşı qoyub daha yaxşı bişsin. Toyuğun gözü yaşdı. Tarifi Yax, o qalıb. O qalıb. soymursan. Prosta dirəm bu başının kəski başı yanacaq. Yoxsa kəsmirsən? Burasını. Orasını biraz şeyini Yanacaq elə bilirəm. burada bu yer var bunu rədd edeyim Mən isə ət doğrayıram. Yaşayın. sakın orada ət doğruyur Ətim çox qəşəngdir bu dəfə. Bu dəfə əti zəhər yaxşı seçmişsən. bəli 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 burasını götürək Heç xoşum gəlmir də toyuğun bu yerinə. Bəlkə də kəsiləsi yer də bu. Usta mənim xoşum gəlmir. Bu hansını deşdi bilmirəm. Unutdum. Mənim yaddaşım biraz zəifdir. Sahnə danışır orada. Mikrofonu gətirdin. Səs gəlir. Hansını deşmişdim sən can yadımdan çıxdı. Yemek pişenden sonra istedim yerim özümü paltar alım. Belki bir yerde gelip papan gelecek. Demeli belə. Götürürük bunu. İnce bunları koyaq bura. Bunu bir tane burada üstüne su axıdaq. Koyaq bura. Belənki. Bunu koyaq bura. Bunları yumuşdum ha. Sonra yani yeniden yuyum. Təbii bu nədir ya? Bu tükəsə də bax sən can. Ya qapatdım. Həbibi.
Berber. Berber yalnız. Zaur istiyot falan vurabilir diye ancak dost. He, ancak duz. Mənə istiyot olmaz. İstiyot İstiyot konkret olmaz mənə. ama yemeğin tadını ela edilir. İstiyot yemeğin tadını əla eləyirik. Mədən de ela edilir. Vura biraz kartuş gazı oldu. Bunu belə, bunu Görün zar ne belə. yaratacak. Bu yemeği ben tez tez görürdüm şeyden Instagram'da. Kabağıma çıkırdı. Səhana, oradan şey ver de. Alim etti benim. Ətlidir. Bir Ətli yalnız. Vakıf yattı be. Ayda. Görürsen ne konkret? Harada bir kere ya? Çere yağı dedi orada da. Bu Slavyanskin Onu götür, götürüm. abur suyu yemeğe sakladı. Bu da kere yağıdır. Süper Gede. kere yağı diyor. İşte Çişler yok, ayağla da o. Süper ski. En sevdiğim yağ. yer. Orta morta. Bunu bura. Tuzu unutma. Bunu bura. Biraz yağı çok olsun, hiç olmaz. Birine stiyot Birine. vurarsan. Tuzanı. Yerinde. Yeri haradı. Yine yerinde uzanı bu. Süt kimi. Gittim getirdim mi? Bugün gezirik. Bugün Biraz gezinti var. uzaktan koydu telefonu bir defa da. Tabii Ele bir tuzu tök ki her yer tuz olsun. başta. Bilsen de o işler hamısı benlikti. Bu arada O sobada bolları pişir. yanır. Ben de derim niye iyi gelir. Bu sobada pişir Sahana. Elbette. Soban şurada sende. Bu kat niye böyle eriyir? Ne Ha? bileyim. Bu kloruna göre. Merhumun elə bir ki başını çöldə qoyuruq da bab elə. Aa, bu oldu qumbara. Bu atacaq şeyə. Peçe. Peçə. Pıça. Başlayacak pişmeye. Hocam. Geçti. Sarhana da burada. Uşak bitirirəm, baxın. Belə paketlərə yığıram. Her birini bir başka pakete yığır. Bəli, yığıram. İçinə təxmini 7-8 dənə qoyuram. Çünki bizdə ən çox zaur yerdə bir dənə zaur yer demək olar. Bir günlük pişirirəm belə olanda. Ha, bu Rahat olur. salfanları ayrı-ayrı koyarsan ki bir de Bəli. her yemeğe göre şeyden. Bunu istəyirəm buradan kəsim. Biraz mənə çətin olacaq. Niye çatın olur Bu ya? Öyle bir yağı. misiya keçirsən. Mis bak. Misiyen keçeceğim indi buradan. Mən gəlbində onu eləyərəm. Mən gəlbində onu Bunu koyuram bir şaqqalayaram. ara. Bunu başlayaq. Bak belə salfanları yığmaq həqiqətən yaxşıdır ki. Yemək bişirəndə bir Həm de... farşı həm də toyuq. Yox, bir o əti bir de şeyden Buzdum. donunu açmırsan da. Bir dəfəlik çıxardırsan bunu pişirirsən. Bir şey yok. Ha? Ümumiyyətlə məncə hamı belə eləyir. Fıcam. Və sizə bu toyuqları göstərmək istəyirəm. Qonaqlarımız var idi. Mənim papam gəlmişdi. Bir də qaynım gəlmişdi. Yiyib içmək idi. Ona görə çəkə bilmədim. Bunu yemədik. Çox tatsız. Çox belə necə deyim? Ümumiyyətlə heç bir şeydi. Ona görə atırıq gedir. Belə atırıq hamısını gedir. Xoşumuza gəlmədi. Bir də eləməyəcəyik. Bəlkə səhv eləmişik. Amma yenə də bir də eləməyəcəyik. Atırıq gedir. Mən isə sizinlə sağollaşıram. Çox sağ olun ki bu vlogu sonuna kimi izlədiniz. Vaqif isə buranı silir. Sağ olun.